Hello, salam. 4-cü sinif ingilis dili dərsliyinin növbəti dərsini keçirik bu gün. Unit 4, Lesson 1, 4-cü bölmə, 1-ci dərs. Başlığımız My Hobby, mənim hobbim. Hobby bilməyənlər üçün deyim ki, sevimli məşğuliyyət deməkdir. Həmçinin maraq kimi də tərcümə olunur. Dilimizdə hobby kimi də işlənə bilir. Read about Ibrahim and Leyla. İbrahim və Leyla haqqında oxuyun. What are their hobbies? Onların məşğuliyyətləri nələrdir? Yəni, hobbiləri nələrdir? Ibrahim is 9 years old. İbrahimin 9 yaşı var. He is a schoolboy. O məktəbli oğlandır. He lives in a small house in Baku with his family. O, Bakıda kiçik evdə ailəsi ilə birlikdə yaşayır. Family ailə deməkdir. He walks to school, o məktəbə piyada gedir. Walk əslində gəzməkdir, sadəcə həmçinin piyada getmək kimi də tərcümə olunur. He likes reading books, o kitab oxumağı, kitablar oxumağı xoşlayır. He sometimes listens to music, o bəzi vaxtlar musiqiyə qulaq asır, musiqi dinləyir. Listen dinləmək, qulaq asmaq mənasını verir. He has a lot of toy cars. Onun çoxlu oyuncaq maşınları var. Toy cars oyuncaq maşınlar deməkdir. His favorite subject is English. Onun sevimli fənni ingilis dilidir. Subject isə fən deməkdir. Leyla is 7 years old. Leylanın 7 yaşı var. She lives in a flat. O mənzildə yaşayır. Flat mənzil deməkdir. She likes painting pictures. O şəkil çəkməyə xoşlayır. Paint şəkil çəkmək mənasını verir. She has many picture books. Onun çoxlu şəkil kitabları var. She also likes sport very much. O həmçinin idmanı çox sevir. Olsa həmçinin deməkdir. She collects pictures of popular sportsmen. O, məşhur idmançıların şəkillərini toplayır. Kolleksiyasını yığır, yəni. Collect, toplamaq, kolleksiya yığmaq mənasını verir. A favorite subject is math. Onun sevimli fəni riyaziyyatdır. Math, mathematics sözünün qısaldılmış formasıdır, yəni riyaziyyat deməkdir. İkinci tapşırığımız, look at the picture, şəkilə baxın. Ask and answer the questions. Sual verin və cavab verin sualları. Whose toy car is it? Example-dır bu. Kimin maşınıdır? Bu oyuncaq maşınıdır bu. It's Ibrahim's. Bu İbrahimindir. Oyuncaq maşın bir dənə olduğu üçün is it deyirik. Whose CDs are they? Kimin diskləridir bunlar? İki dənə disk olduğu üçün, cəmdə olduğu üçün is it yox, are they deyirik. Yəni, is-in cəm forması are, it-in cəm forması they olur. Kimin diskləridir bu? Deyə bilərik, they are Ibrahim's. Onlar İbrahimindirlər. Və yaxud da, whose short stories are they? Kimin qısa hekayələridir bu bunlar? Deyirik, they are Ibrahim's, bunlar İbrahimindirlər. Whose brushes are they? Kimin fırçalarıdır bunlar? Deyirik, they are Leyla's, onlar Leylanınkilardır. Whose tennis racket is it? Kimin tennis raketidir bu? Gördük ki, sonda is it dedik, çünki təkdədir. Cavab veririk, it is Leyla's, bu Leylanındır. Whose math books are they? Kimin riyaziyyat kitablarıdır bunlar? Onlar they are Leyla's. Onlar Leylanınkilardır. Burada da görürük ki, mathematics yazılıb, yəni riyaziyyat yazılıb. Bu isə math isə onun qısaldılmış formasıdır. Və nəhayət sonuncu, whose pictures of sportsmen are they? Bunlar kimin demək məşhur idmançılarının şəkilləridir? Cavab veririk, they are Leyla's, onlar Leylanınkilardır. Bu səhifəyə keçirik artıq. Computer games, kompüter oyunları deməkdir. Computer bilirik ki, kompüterdir, game isə oyun deməkdir. Read and remember computer vocabulary. Oxuyun və kompüter lüğətini yadınızda saxlayın. Kompüter lüğəti dedikdə, yəni kompüterin hissələrinə aid olan lüğət nəzərdə tutulur. Laptop, dizüstü kompüterə deyilir. Mouse, siçan. Keyboard, klaviatura, CD-ROM, disk yuvası, monitor, printer, printer, yəni müəyyən, kompüterdə olan müəyyən məlumatları çap eləmək üçün, kağız üzərində çap eləmək üçün printerdən istifadə edirik. Həmçinin sözün kökü printdir. Print fail kimi çap etmək mənasını verir. Printer isə çap edən əşyaya deyilir.
speakers, səs gücləndirici və yaxud da kolonka deməkdir. İkinci tapşırığımız listen and repeat, dinləyin və təkrarlayın. Keyboard, keyboard dedikdə uzun o səsi eşidirik. Burada isə qısa o səsli olan sözlər verilib. Laptop, CD-ROM, monitor. Burada AU səsli sözlər, mouse və ə səsli sözlər, printer, speakers. Üçüncü tapşırıqda unscramble the words. Sözləri quraşdırın, yəni hərflər natural şəkildə verilib, onları öz yerlərinə qoyaraq söz düzəldin. CD-ROM, mouse, laptop, keyboard, monitor, printer, speaker. Dördüncü tapşırıq, put the words in the right order. Sözləri düzgün ardıcılıqla yerləşdirəcəyik və cümlə əmələ gətirəcəyik. Deməli, the laptop is on the table. The laptop is on the table. Laptop, yəni dizüstü kompüter, stolun üstündədir. İkinci cümləmiz, there are letters near the keyboard. Klaviatura yaxınlığında məktub var. Üçüncü cümləmiz, a monitor shows videos and pictures. Monitor videoları və şəkilləri göstərir. Show göstərmək deməkdir. Dördüncü cümləmiz, a printer prints a text or a picture. Printer mətn və yaxud da şəkil çap edir. Prints çap etmək demək idi. Beşinci cümləmiz, a computer can read and write a CD and a DVD. Computer CD və DVD diskləri həm oxuya bilir, həm də yaza bilir. Oxuyub yaza bilir. Yəni, oxumaq dedikdə, bilməyənlər üçün deyim ki, diski kompüterə saldıqda, diskin içində nə varsa, onu göstərirsə kompüter, bu onun oxumağıdır. Yəni, CD diski oxuyur. Nəsə bir məlumatı yazmaq istədikdə isə, CD diskin və yaxud da DVD diskin üzərinə yazılır. Ona görə də həm deyirik, oxuya bilir kompüter, həm də yaza bilir DVD və CD diskləri. Altıncı cümləmiz, speakers makes loud sounds. Kolonkalar yüksək səs düzəldir. Yəni, yüksək səsi yüksəldir. Beşinci və bugün olan sonuncu tapşırığımız write 4-5 sentences. 4-5 cümlə yazın. Use computer words. Kompüter sözlərini istifadə edin. Məsələn, example kimi yazdılar. I use speakers to listen to music. Mən musiqi dinləmək üçün kolonkalardan istifadə edirəm. Məsəl üçün deyə bilərik, I use keyboard to write, məsələn, the letter, məktubu yazmaq üçün klaviaturadan istifadə edirəm. Məsəl üçün, I use monitor to watch films və yaxud da movies. Mən filmə baxmaq üçün, movie də film deməkdir, filmə baxmaq üçün monitordan istifadə edirəm. Bugünlük dərsimiz də bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Goodbye!